onlar məzramazan ayın boyuyca 30 gün boyuyca mutluya mutlu olan bütün nəslərləri kitay də sağlam olsun proqramında e, siz bu ardımlarda bütün sağlamlığınız üçün bütün səhətləriniz üçün hər zaman digər xəstələrdən xəstəliklərdən qorunmaq çox əhəmilidir. E, e, bütün səhət üçün, bütün rifahət üçün ayın vaxtında belə bir xəstəlik olsun bizdən özü ki dəriq, gidağın fazla bir testləri yapmaq üçün fazla fəhstlər yapmaq üçün üçün bir bir qədər dərman almaq üçün hər halda biz bu artımlardan yerdığımız zaman gözəl bir şəkildə səhətimiz Allahu aynen vaqitda min qir aniyim bedenim aniyim kilam alliyim səhhatim aniyim ailədə gəstəliqlər olduğu olan ə, kronik xəstəlikləri bilm nə şəkildə sağlam bir bir nizam keçəğın üçün həyatımızda ay bir şəkildə keçsəvəndən hər halda bizim səhətimiz gözəl bir bir şekilde herhalde biz bakarız çok insanlar ee, bütün alemde özellikle Avrupa aleminde iyi bir şekilde uzun bir Fetre uzun kalar ömürleri aynı vakıtta da geçtikleri Fetre çok da istemez ama bizim yanımızda bazı insanlar var genç yaşlılar e, 40'larda adlar ya da 30'larda adlar genç genç bakarız bir kalp sıkıntısı tuttu özün. kilosifozladi qiztartadaxullarni yeshdi e, nafas aydaginidan pas ə e, yanlış davranışlar var səhətəngəlgidə odur. Eee insanlar bütün aləmdə fozla e, çalışırlar, spor yapmağa, az yeyəklər, faydalı yeyəklər. Aynən vaxtda da eee tam lazım deyil bizdə e, insanlar e, səri yapılan yeyəkləri sevirlər. Aynən vaxtda da çox yağlı yeyəkləri sevar, çox etli yeyəkləri sevar. Hər halda da e, çalışması, oturub çıxabalamırbılar, çox fozla sevir. Eee bu lar insanlar e, bunu yaptıkları zaman bir az e, sıxıntı yaşayırlar bütün həyatlarıda. Nədən? Qəlbdən ilə, e, səhddən ilə, nəfəs sistemindən ilə çox insanlar kilo olduğu zaman bu olur özlərində. Ondan da öncəliklə də de demişdik ki, o fazla kilo ən böyük səbəbdir e, bütün e, kronik xəstəlikləri yapmaq üçün bu xərarıq yolaşıbdı. 50 yaşına bir əlaqədar mənwər üzüydən bu tansiyon maldı, bu şəkər maldı, bu da qalb maldı. Məaləsəb nə demə görəli ginc-ginc, erkən yaşlarında e, olsun da e, 50 yaşlarında heç bir e, gec vaxtı dəqiq e, bütün səhət və bütün hə e, ömür boyu bu xəstəlikləri uzuğlaşdırsın. Zəhmət bir ardim yapacaqdı, nəfsini tutacaqdı. Ə e, amma da e, zorluq yapacaqdı əgər yaşlanma olaştığı zaman 52 yaşından 55 yaşında səhət normaldı. Bu dərmanlar bu əlaqəni qaldırmayıbdı. Ə e, ayıb bir səhətaddə, və gözəl bir səhətaddə. Bu gün konuşacağıq faydaları e, Ramazanın nə şəkildədir. Bu izin qayıb etmək üçün və səhhat üçün biz səhviznə riyapurda e, canımızda e, Ramazan ayında protein et, e, ne hormonat ifraz olunur bütüncənda. E, biz bu şəkildə e, biləcəyik e, canımıza və dərimizə nə şəkildə baxaq ne şekilde davranan çocuğun özüydən va faydalı tom dərsinə bizim üçün Ramazan ayı zəhmət olmasın. Bizim üçün Ramazan ayı sağlam olsun. Sa i̇yi bir fürsət olsun. Ən əvvəlcə də gəlsək səhətə, incik kilodan öncə, e, e, hər halda e, bir səhət e, faydası Ramazanın səhəti üçün nə şəkildədir. Ondan sonra kilo üzərinə qulluğunu e, şəkildə biz qullanan bu günə E, qəravun qəlibdəki tam səhətimiz üçün ən bir şəkildə gəlir. Gələcəyin nə günə faydası var səhətimiz üçün? O saatlar ki oruc olubsan içində çox gözəl bir hormonal var canç bədən üçün ifraz olacaqdır. İlk kərə onların qidaları ilə də problemlər var baxasan Tiroit çalışması fazlaysa, iyotoidin tembellikten geçmişi ise, canda ve Ramazan ayı boyunca çok güzel bir şekilde düzenlenir bu hormonları. Neden insan değişenip de bazı ıı, canı aynı vakıtta da ondan da önce neler yapıp da az az kana gidecekti bu seviyeleri o yüzden tiroidle yorulmayacaktı fazla ifrazdan az ifrazdan. Eğer varisi özünde icraatlıq baxarıq bu ay boyuca güzel bir şekilde düzenlendi. Gələran ayın vaxtı da insulin hormonudur. Insulin hormonu fəzla çalışır gecə zamanı, amma özünün ən çox vaxtları ki, ifraz onun içində o da səhər zamandır, 8-dən 9 arası yerində. Bu zamanlarda ifraz olduğu zaman sən də 4 saat, 5 saat öncə səhərlik yəpəbsən. Nədir? Canvar yavaş-yavaş rahatlı bir şəkildə səhih bir səhər yəpmişisə Bunlar ulaşacak Kan yoldan yemek teki, glukoz Proteindeki ulaşacak, protein vitamin şeklinde olacaktı Bu saatler ki yatıpsan içinde eğer sahatli ve hafif suhur yapmış bunda gidecekti yavaş yavaş kanın müstevelerini kaldıracaktı bu önemli maddelerde. Gelagını neler yapabilir biz? E, bu fetredeki insulin ifrazı olur Ama glukoz güzel bir şekilde yar əlaştıracaqdı e, bütün xəliyələrinə. Xəliyə Khaliye enerji vərsən, sənə bu saatlardakı orcu olacaqdı. Bəzi insanlar əgər e, fazla yeməyimsə, şiddətli yeməyimsə, də insulin ifraz olunanda, eee bəkləmijacıcan sifadı etmir jacı özündən can dan biraz sıxıntı yapar özündə o zətdən xəstəliklər olar bizdə müqavimət insulininəki ayın vaxtında bir hormonumuz var adı qroth hormon gözəl bir şəkildə ə, bu ayda bu saatlarda təbii bu hormonun ifrazı saat kidad o zətdən əgər biz xəfif münasib bir ayı bir yamaq yeymişsək o yamaqlar ki as verir bu qroth hormona ifraz olsun bu saatlarda biz aylar uzak çaxçax süper daha iyi de biz kalan süper zamanına kadar bu hormonun ifrazı bu fette o yüzden bu hormonun ifrazı mühim bizim için saat bu saatlerde ki tırmak için can terasın saçlar terasın growth hormon hücreler kolajini yenileştirsin. growth hormonu demekte hormonun amacı ki az verir çok hücrelere ee, ki çalışsın, güzel bir şekilde töresin iyi bir şekilde temamak için aynı vakitte de endorfin hormon e, ifrazını ə e, çox fazla bu saatlarda ki insan oruç olur özündə çox önəmli bir hormondur ki insanın psixologiyasını doğrullamaq üçün, can da bədən də hormonları düzənləndirmək üçün o özdə. İnsan sıxıntısından keçdigi, keçən çox sıxıntısı oldu, depressiyondan keçər, fazla, qalaqlıq, e, tənbəllikdən, məculluqdan keçər baxasan, bu fətrədə gözəl bir şəkildə istiqrar edir, gözəl bir şəkildə eyləstdı. Nədən bu hormon ifrazı baxdılar? E, Ziyadtdı. E, bu saatlardakı insan oruc olurlar içində. E, Maqyatul maq e, gözəl bir uyumaq saatını, iyi e, bir e, çalışırsa da gələsən, məğer bu uyumaq saatları alasan tam canına istirahət e, verəcəkdi. Bu şəkildə e, Ramazanın e, gözəl bir faydaları var. E, can üçün, vücudun üçün və xüsusilə də ə sağlam və səhhat üçün çox qadınlarda ki, izrablardan keçirə baxırıq, gözəl bir şəkildə özünə qayıb dağamasa da, o da əyi bir nəsihətlərimizdən keçsə, baxarsan düzənlənir bütün hormonlar, bütün izrab olduğu canında, e, aynən vaxtda bu izrablığı düzənləndirdikdən sonra insan qadın özəlliklə qısıllıqdan keçirsə, eyləşi ə e, faydası e, çox-çoxdur. Nədən? Bu hormonlar gözəl bir şəkildə düzənləri düzənləri, o da fazla kilonu attırırsan, fazla androjenini attırırsan ki, androjenin rolu çox-çox böyükdür. E, bu izraddığı yaptım, yap, yapmaqda pərdin ə ayın vaxtı e, biz e, kolan səhramazan ay səhətli bir şəkildə nəvazlı kilo varisa canımızda onu artıracağıq bundan da öncə çox çox dedik də ki sən fazla bir e, nizama keçəsən şiddətli bir nizama keçəsən vallaha mən istirəm

o heç kilo endirməyacaqdı. Aynən vaxtlarda səndə digər hormonları təsir edəcəksən, çalışmayacaqdı. Hər e, vəzən e, məgər e, bir benzinin onsum, məgər bir enerji məsdarı olsun, o da sağlam yeyəgə bir məsdarıdır. Gözəl bir şəkildə aynən vaxtlarda da gizli qaybetməyəcəksən, tədrici bir şəkildə qaybetcəksən özün. Ərdəm-ərdəm e, qaybetcəksən bu kiloları. Ə e, bu halda nə olacaqdı bizim yanımızda? ə e, sağlam bir səhər vəcibəsi, və sağlam bir iftar vəcibəsi nə şəkildə. Eee bundan da öncülüklə də danışmışıdı. Hər halda sənə yanıda bir qlaz vitaminli su olsun. Şirinlərdən xurma olsun. Eee yeməkdə şorbalardan olsun, səpsə şorbası. Bunlar çox əliyaptı. E, Gözəl bir şəkildə can bədən atdıracaqdı. Özüm qaldığı zaman əyi bir məzdardı enerji üçün. E, daha əydi. Sən yanında qoysa bir səri yoplan yəmək yağlı yemək, çox qarulan yemək. Yanında qoysa bu xəfif oçbanın bunun faydası daha çoxdur. Eə, eyni zamanda da səhhətə ozgurlar, amma da yanında bunlar çox gizlidir. Eə, və də sistemi zəhmətliqdən həzmitsin özün, o az faydası var can üçün. Hər halda içdikləri işte, süd, öz suyu, südü ayırandıblar, fazla edəğən özü, meyvə suyu də, portokal suyu də, e, ə, limon suyu də, vitamin suyu, vitaminli ki, sağ meyvə sulardan yaptırmaq bunlar da, e, ə, çox mühümdür. Səhər vəcibəsində çox diqqətli olaxın. Nədən dediyimi sorğular, ikinci günki ifraz olar ki, yardımçıdır canınızı çalıştırmaq üçün. Səhər vəcibəsində nələr yilsən onun çox təsiri var özündə. Nə şəkildə Sən sağlam bir yesə sağlam bir səhər içində fazla e, e, az yağlı və aynen vaxtda fazla bir e, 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 enerji verən və ve kalorisi az olan kalori, bir şəkildə e, dedik ki bir qlass sut mühimdir proteinlərdən bir parça xəfif protein otoyumurta ola bilər. Daha eydə qavrulmamış yumurta, daha deyək bir qab salat olsun, səvnin bütün meyvə və səbzdələrdən, bir parça peynir olsun, yoqurt olsun. Çox mühimdir vitaminli üçün. Aynən zavanda da çox yanlışdır. Uşaqlar çox-çox su içirlər səhər vəcibəsində səhər vəcibəsində çox iç içmək su yanlışdır. Bəsullar Allah iftardan səhər arayəndə sən də səhər vəcibə sıxıntı yapar. Sən də davuz etməyacaq ikinci gün əgər susuz olsaq. Dediğimiz maddələri ki, qullansanız o gözəl bir şəkildə fayda verər canım. Aynən vaxtlar da nə isə hətte məmşirin çox yemək səhər vəcibəsində şirin yemək fəzla su istər insan həzm etsin o üzrdən şirin yemaq insanın susuzluq hissiyyətidir. Bu şəkildə biz edə bilərik istifadə bulağın Ramazan ayında can gözəl bir şəkildə gəlsin bizim sağlamlığımız üçün, səhhatimiz üçün. Qız qocanın saliq qalsın.